Bugünkü müasir, müstəqil Azərbaycan ulu öndərimiz Heydər Əliyevin bizə ən müqəddəs, ən ülvi əmanəti, yadigarı vətəndir. Məlumdur ki, torpaqlarımızın bir qismi mənfur düşmənlərimiz tərəfindən zəbt edilmişdi və bizim qəhrəman oğullarımız geri qaytardılar və düşmənə layiqli cavab verildi. Azərbaycan ordusu isə oğullarını itirdi. Bu oğullar öz torpaqlarında vətən üçün döyüşərək qəhrəmancasına həlak oldular. Cəbhə bölgəsində hərbiçilərimizin ordumuzun generalının şəhid olması xəbəri qəlbimizi göynətdi. Hər bir o şəhidin anası oldu, bacısı oldu. Bu hadisə bir daha sübut etdi ki, xalqa dövlətə sədaqət və xidmət edən Azərbaycan oğulları, Ali Baş Komandanın əmri ilə ölkəmizin ərazi bütövlüyünün təmin olunması, işğal edilmiş torpaqlarımızın azad edilməsi uğrunda hər an döyüşə hazırdırlar. Mən əminəm ki, nəinki Azərbaycan kişisi, hətta hər bir Azərbaycan xanımı da istənilən zaman silaha sarılmağa hazırdır. Yaşından asılı olmayaraq, hər bir Azərbaycan vətəndaşı Ali Baş Komandanın yanındadır və onun əmrinə tabidir. Bu günlərdə baş verən millətimizin bir daha əzmini, mətanətini, vətənə olan sonsuz sevgisini təcəssüm etdirdi.